Kəpəz komandası heyətinə yeni futbolçu cəlb edib. Fransalı hücumçu Salevsi isə Gəncə təmsilçisinin şərəfini qoruyacaq. 31 yaşlı forvardla cari mövsümün sonuna da müqavilə bağlanacaq. Salevsi isənin sonuncu klubu Litva Hegelman olub və Antalya'da təlim məşqi planışında olan Kəpəz sabah ilk yoxlama görüşünü keçirəcək. Sarı Göylər Macaristanın MTK Budapeşt kollektivi ilə üz-üzə gələcək. Görüş Bakı vaxtı ilə saat 15-də başlayacaq.